Kızım telefon hattındaydı. Aysel. Selam Aysel. Selam Mevcut Bey. Necə sən Aysel? Şükür, siz necəsiniz? Çox təşəkkür edirəm. Atan indi hal-hazırda studiyadadır. Neçə illərdir sən onun üzünü görmürdün, bilmirdin. Xeyr, yəni bu vaxta qədər üzr istəyirəm. İnanın ki, görməmişəm. Hətta göy çaylarının kəməsində belə... Maska aşağıda uşaq sənin üzünü görsün də. Bax indi kamera. Bax, hal-hazırda ekranda gördüyün kişi sənin atandır. Aha, bəli, bəli. Hə, yəni, onu çıxanda heç inanmadım ki, o olur. Çünki göy çaylarının məhkəməsinə gedəndə belə mamamla getmişdim. Mən onu heç o insanı tanımadı. O da yaxınlaşmadı ki, necəsən, böyümüsən. Yəni, heç bu vaxta qədər axtarmadı, araşdırdı ki, bunlar bu vaxta qədər ac qalıblar, susuz qalıblar, kimi yanında qalıblar, kimin himayəsində olublar, ölüblər, yasaqdılar. Vay, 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 vay. Bir danış da, sözün var mı? Nə danışmayalım? Kızım diye seni, dünyaya sen getirmişsin. Ana bana, ana. Ay indi danışıyor ki telefonla, telefonla danışıyor. Denen kızım necesin? Bağışla beni indiye kimi sen ta... Gelsin gözüm üstte yerim var, gelsin her şeyimi veririm. İkinci arvattan her şeyimi veririm. Soruşma kızım. Her şeyimi veririm. Verirsen sen ona. Neyin var sen onu veririm. Sen ona aliment verirsen ne verirsen ne aliment? 14 bin kim verdik bunu aliment? Hele 14 binle de vermemişsen hemen illerin alimentini verirsen. Hasil illerin. Vermediğin illeri. Vermediğim illerin alimenti. Vermediğin yığılan alimenti verirsen. Ayıp, çok ayıp. Ayıp onlara olsun. Ata sen neysen? Ata, o kızın ne günahı var? Kızın günahı yok, ana günahı var. Ay senin kızın sen geliyor. Siz ne? Siz ne danışın? Kızın sen geliyor. Düzdü. Valla bunun burada oturması ne bir kabahattir. Ben istemem bu böyle. Buyurun, buyurun. Alo. Ergiz Bey, üzül istirəm. Bu insan aliment ödeyəndə belə, hatta dedi, iştirakçılara demişdi ki, mən dedim ki, bunlar mənim evlatlarım olmasın, mən bunlara aliment ödəmiyim. Yani hele demişti. Bu vaxta kadar aktar bir var. Soyadını belə bizə vermək istəmirdi. Anamızın soyadıyla gedirdik bu vaxta kadar. Ay da insan 20 il uşağın görməsin. Üzündə bir çizgi dəyişməsin. Kız nə danışır? Belə şey alimentdən tutulanca. Görmürsün, səsini eşitmirsin. Niyə danışmaq istəmirsiniz? Bəlkə könlünü ala biləsiniz. Niyə görə danışmıram? Çünki onun anası mənə elədikləri üzrə. Anı qaldı bir tərəfdə də. Kız axtarıydı məni. Nə olardı? Mən götürüb ki, zəng edir ki, mən falan yedim. Kız uşağıdır, sənin nömrə vardır mı tamacan? Bilir, anası sən Bakıda... Sən niyə onu axtarmırdın, ata kimi qız sən axtarmalıydın? Günah uşağıda görürüz. Mən onu bilməmişəm. Yəni, necə toxumuşam mən neçəyi, bək qanmırdım heç nəyi. Mən ata sevgisinə uzaq olmuşam, mən ata sevgisi görməmişəm. İndi bax, ata... Sənin nəyini axtarım mən? İndi ata gördün, yəni... Neynir o elə atanı? Neynə lazımdır? Atanı bir həyacan keçirtmədi, 20 ildir mən qızımı görmü, o neynir o atanı? Qızım, heç lazım deyir sənə belə ata. Şəfiqə xala, özür istəyirəm, heç o bizim doğum günümüzün nə vaxt olduğunu belə bilmir. Bacımla mənim adımı belə unudubdur. Bunu çıxardı nə istəyirəm? Nəyə lazımdır bu? Yox, niyə çıxardı? Nəyə lazımdır? Özür istəyirəm, öz-özünü bir yavru eləməsin orada. O, sizə aliment vermək istəmir, ona görə deyir, mən niyə verməliyəm ki, o qədər pul olaraq? Ergiz Bey, yəni, özür istəyirəm, aliment çoxdan dayandırılıbdır, bu qalan borcunu ödəyir. Yəni, onun da mənə başım çıxmır deyə, yəni, icraçılar məşğuldur o şeylə, ona görə orada çıxmağının bir mənası yox idi. O borcu da eləsindir. İndi yaxşı siz necə dolanırsınız? Anan harada işləyir sənin? Anam özü bir üstün kafe götürübdü, üzüldüm, ayaqları nə gündə şişibdi. Çox əziyyət çəkir o insan, onun evə gələndə ayaqları görəndə ürəyəm parçalanır. Aldığım üstün yanı hava qoşu olsun, onunla bilirəm ki, ən azından əyninə falter alsın. Aldığım Stevie'nə deyir, anam ayaqları şişib, onu... Sifətinə baxın kişinin, bu sifətli bir aşırı yəni kafedə işləyir. Ay, sən olaydın yanında, işləməyəydi kafedə. Niyə qaçmışdı? Niyə qaçmışdı? Niyə qaçmışdı? Hara qaçmışdı? Bakıya qaçmışdı, evdən qaçmışdı. Sən zorla gedib onu alanda, deyəndə ki, əlimi qolunu bağladılar. O da belə qaşmalı idi. Bu qadındırsa, qadın kimi evdə oturmalı. Sən iradən yoxdur, zorla sən aparıb, arva da olar sənə. Qadını döyməliyəm mən. Görürsən dilləri necə çıxdı, bəs bir yax dili yox idi bu. Zorla bunu aparıb, bıçaq diriyib, arva da almışdı. Qadından söhbət getmir, uşaqla, uşaq. Bildim, iki qızdan biz danışırıq. İki uşaqlarla götürdü, qaçdı, evdən götürdü, qaçdı. Qaçdı, qaçdı, qaxıydın da, axtarıydın da. Her şeyimi... Mücadilə eləyidin də. Her bir şeyimi... Bir dəfə axtarıb araşdırmadı.
az günümüz oldu yadında belə qaldı. Kızların nə vaxt anadan olub? Bir dəqiqə, kızların nə vaxt anadan olub? 29-u, ikisi, iyulun 7-si, 29-u sentyabr. Bəs o birisi? Ölən. Ölən də avqustun 14-ü də 15-idir. Yani, bilmir axı 14-ü də 15-idir. Bir gün oyan bir yan yanda səhv deyə bilər. Niyə ola bir gün oyan bir yan bilməyəsən? Rəhmətə gedən vaxtın dekabrın 4-ü idi az günü. Mamamın öz günündən elə bil ki, 10 gün elə bil. Ya, o kız niye öldü ki? Uşaq niye öldü ki? Neçə yaşın? 3 aylıq. Hə, 3 aylıq idi də, hə. 3 aylıq. Can bu üç adidir. Mən başqa cür fikirləşirdim. Mən dedim ki, qızın səsini eşidə, hə qızım, oldu.